Dostlar salam. Hatırlayırsınız keçən videoların birində mən sizə ingilis dili öyrənərkən səviyyələri hansı müddətə bitirmək barədə bir video çəkmişdim. Bu arada mən sizə göstərmişdim ki, Cambridge Universitetinin saytına daxil olaraq hər səviyyənin bir bitmə müddəti var. Məsələn, beginner 100 saata bitirməli, elementary 150-200 saata, pre-intermediate 350 saat, intermediate 500-600 saat və s. Amma dostlar, bura maraqlı məqam ondan ibarətdir ki, göründüyü qədər hər şey sadə deyil. Yəni, bəli, fiziki mənada biz artıq bilirik, bizə nə lazımdır. Amma prosesə başlayırıq, hətta ən çox motivasiyanı işləyən tələbə bir həftənin sonunda hər gün 3 saat ingilis öyrənməsinə sərf edərsə, doğru metod, doğru dərsliklər və bir həftənin sonunda 21 saatlıq çalışma edəndən sonra onda bir motivasiyasızlıq başlayır. Beyin onu başlayır şantaj etməyə. Nə ilə məsələn, sən artıq çox çalışırsan, bir həftədə əziyyət çəkirsən, bu qədər çalışmalara rəğmən niyə ingiliscə danışa bilmirsən? Bu cür qeyri-real sualları verməyə başlayırsa beyin. Dostlar, burada qəribə bir şey yoxdur. Mən həmişə beyindən barədə danışıram, çünki beyin çox mürəkkəb və qeyri-adi orqandır. Beyin ya heç bir şey etmək istəmir, ya da işi mükəmməl görmək istəyir. Amma biz diqqət edəsək, bu gün uğur qazanan insanların həyatına baxdığı zaman görürük ki, onlar nə heç nə etməyənlərdir, nə də işi mükəmməl görməyə çalışanlardır. Onlar orta yolu seçənlər dostlar. Bu videoda əslində mən sizə işin o fiziki tərəflərindənsə daha çox, yəni hər səviyyə neçə müddətə bitməlidir. Bunun həmçinin psixoloji məqamlarını izah etmək istəyirəm dostlar. Çünki burada çox önəmli məqamdır. Baxın dostlar, biz bunu bilməliyik ki, necə ki fiziki mənada bizə zaman limiti lazımdır, eləcə də bizim beynimiz o zamanları tükətməyə hazır olmalıdır. Burada üç böyük mərhələ var. Birinci mərhələ adlanır dostlar, destruction of the old habits dediyimiz, yəni köhnə vərdişlərin dağıdılması mərhələsi. Çünki hər bir insan yeni bir prosesə başlayanda köhnə kimliyi ona var gücü ilə inad göstərir. Onu tutub dartmağa çalışır. O komfort zonunu tək etməməyə cəhd edir. Məsələn, sən artıq yeni metoda tanış olmuşsan, sən artıq dinləmə edirsən, sən artıq başa düşürsən ki, bu siniflərdə müəllimin nəzarəti ilə həll olunacaq məsələ deyil, qrammatika söz əzbərəmin həll olunacaq məsələ deyil. Sən artıq dinləmə edirsən və başlayırsan. Başa düşməlisən ki, dostlar, bax, birinci mərhələ sıfır, yəni başladığımız gündən 3 ay əhatə eləyəcək. Bu mərhələnin adını dedim sizə, köhnə kimliyimizi dağıdır və o yenə yenisini proqramlamağa çalışırıq. Nə olacaq 3 ayın sonunda? İngiliscə mi danışacaqsın? Xeyr. Amma 3 ayın sonunda sən bu qədər dinləmədən sonra artıq qulağın kifayət qədər ingilis dilinə alışacaq. Artıq sənin qulağın ingilis dilini bir yad bir dil kimi əvvəlki qədər qəbul etməyəcək. Bu birinci mərhələdir. İkinci mərhələ dostlar, 3-cü aydan 7-8 aya təxminən əhatə edir. İkinci mərhələyə biz adı veririk dostlar, installment deyirik ingilis dilində. Yəni insan bir application telefonda yazanda onu install edir, yəni güncəlləyir deyirlər bizdə. Yəni artıq yeni kimlik güncəllənir, yeni artıq habitlər, vərdişlər oturuşur. Burada nə baş verəcək? Baxın, 7-8 ayın tamamında dinləmə metodunu işləyən insanın artıq dinləməsi çox irəli getmiş olacaq. O rahat şəkildə multfilmlərdə, hekayələrdə, hətta podcastları dinləyib başa düşəcək. Amma danışıq səviyyəsində bunu bilməli ki, həmin qədər inkişaf etməyəcək dostlar. Təxminən onun yarısı qədər. Çünki bu normaldır. İnsanın dinləməsi həmişə danışığından ən azı 3-4 dəfə güclü olur. Və nəhayət 3-cü mərhələ dostlar. Biz buna integration mərhələsi deyirik. Yəni dilin artıq dərinliyinə inmək. Yəni o dildə artıq nəinki bir şeyi dinləyib başa düşmək, onun o mədəni elementlərinə də sahiblənmək. Kinoya baxmaq, nə inirsən sən ingilis dilinə. Məsələn, mən də bu günləri kitabımı ingiliscə dinləyirəm, məqaləmi ingiliscə oxuyuram, kinomu ingiliscə baxıram, nə bilim, hər şey ingiliscə. Artıq yəni mən onu bir xarici dil kimi belə beynim qəbul etmir. Hə, bu mərhələ başlayır 8 aydan, amma bunun bitmə tarixi yoxdur. Yəni sağ tərəfində biz sonsuzluq işarəsi qoyuruq. Yəni həmişə sizin həyatınızın bir parçası olacaq dostlar. Baxın, bu 3 mərhələni siz prosesə başlamamışdan öncə psixoloji olaraq bilin və özünüzü buna hazırlayın. Və hazırlasanız, siz artıq 3 ayın tamamında mən niyə ingiliscə danışmıram deyə qeyri-real suallar verməyəcəksiniz və beyniniz buna hazır olacaq. Və görəcəksiniz ki, 1 ilin tamamında artıq kifayət qədər inkişaf edib sizi. 2 ilin tamamında artıq gözləmək, 3 ilin tamamında isə ingilis dili isə ana dili yoxsa ingilis dili çox da sizin üçün fərq eləməyəcək. Ən azı qulaq asma səviyyəsində danışmaq da əmin olun ki, super səviyyəyə gəlib çıxacaq. Oldu dostlar, hər bizə uğurlar, əzizlərim, sağ olun.